Növbətdə ağac əkmə aksiyası işğaldan azad olunmuş Qubadlı rayonunun Qaralar kəndi ərazisində. Erməni işğalçılar tərəfindən məhv edilmiş, yaşı 300 ildən artıq olan Şərq Sənari təbiət abidəsinin yerləşdiyi ərazinin yaxınlığında keçirilib. Aksiyada Nazirliyimizin Qubalı Rayon İcra Hakimiyyətinin əməkdaşlarının iştiraki ilə karantin rejiminin tələblərinə əməl olunmaqla 50-dən çox şərh çınarı əkilib, yol kənarındakı kəsilmiş tut ağaclarının yerinə isə 400 tut ağacından ibarət tutbağı salınıb. Onu da qeyd etdim ki, işğaldan azad olunmuş Füzuli, Zəngilan və Ağdam rayonlarının ərazilərində də ağac əkmə aksiyaları keçirilib. Ərazilərin reliefinə, iqliminə uyğun şərh çınarları əkilib, palıt və digər meşə cinsli ağac toxumları səpilib. Bununla da Erməni işğalçıları tərəfindən Qarabağ bölgəsində məhv edilmiş yaşılıqların yenidən bərpasına töhfə verilib.